Nüsrət müəllim cari ilin 2-ci rübünün 1-ci ayında daşınmaz əmlak bazarında vəziyyət necə olub? Hazırda demək, 1-ci rübün yekununa görə və ötən ilin sonuncu, yəni 4-cü rübünə nəzərən daşınmaz əmlak bazarında aktivlik baxımından elə bir artım nəzərə çarpmır. Amma qiymətlərin az-az da olsa artımı müşahidə edilir. Məsələn, deyək ki, bax, mənzil bazarında son aprel ayının nəticəsinə görə artım var. Düzdür, digər segmentlərdə artım bir o qədər nəzərə çarpır, amma mənzil, yaşayış mənzili bazarında artım var və bu artım 3% civarındadır. Yəni, görürsünüz, qiymətlərdə artım var, amma aktivlikdə hələ ki artım hiss olunmur, artım yoxdur. Və bu qiymət artımı təbii ki, bir neçə faktorla bağlı ola bilər. Bayaq dediyim kimi aktivliyin artımı ilə bağlı deyil, çünki aktivlik artmıyor. Onda bəs nə ilə bağlıdır? Təbii ki, bu halda mən deyərdim ki, daşınmaz əmlakın qiyməti manatla ifadədə əvvəlki itirilmiş mövqələrini imkan yarandıqsa tədricən bərpa edir. Məsələn, deyək ki, əgər 2015-ci ilin fevral ayının 21-nə qədər, yəni manatın birinci devalvasiyasına qədər daşınmaz əmlak bazarında manatla ifadədə deyək ki, 3 otaqlı mənzil, məsələn, Hüseyin Cavid prospektində 130 min manata idi. Manatın dollar qarşısında devalvasiyasından sonra həmin o 130 min manatı dollara çevirəndə 150 mindən yuxarı dollar eləyirdi. Və devalvasiyadan sonra həmin 130 minlik mənzil oldu 120 min manatla ifadədə. Dollarla ifadədə isə daha az oldu. Yəni 100 mindən də aşağı düşdü. Yəni bax bu yaranmış hal 2016-cı ildə də davam elədi və 2017-ci ilin birinci yarısında da davam elədi. Amma 2017-ci ilin ikinci yarısından tədricən bazar stabilləşməyə meyilli oldu və 2018-ci ilin də əvvəlindən bu stabilləşməyi biz müşahidə edirik. Yəni, deyək ki, bax, bayaq dediyim kimi, daşınmaz əmlak bazarında, xüsusən mənzil segmentində qiymət baxımından itirilmiş mövqeyini bazar tədricən də olsa bərpa eləyir, manatla ifadədə. Təbii ki, bu da birbaşa bağlıdır, deyədim ki, həm əhalinin alıcılıq qabiliyyətinin artımı ilə bağlıdır, həm də əhali mövcud durumla artıq barışıb. Yəni, alıcılıq qabiliyyətinin artımı, bilirsiniz ki, bir tərəfdən ipoteka kreditinin şərtləri tədricən yumşalır. Banklar əvvəlki illərə baxanda 2015-2016-cı illərlə müqayisədə 2017-2018-ci illərdə başlayıblar bazarı maliyyələşdirməyə ipoteka krediti vasitəsilə. Həmçinin də komersiya kreditləri də tədricən verirlər. Yəni, bax, bu insanların bu bazarda bir növ əl çatanlığının artımına gətirir, çıxardır və insanlar həmi psixoloji baxımından artıq əvvəlki durumdan çıxırlar, mövcud vəziyyətlə barışırlar, həm də ki, maliyyə resursları, maliyyə imkanları yarandıqca öz istəklərini reallaşdırırlar. Yəni, bu baxımdan da qiymətlərin manatla ifadədə il ərzində 2018-ci ildə yəni, bax, bu mövcud nisbi də olsa artımı yəqin ki, davam edəcək. Bu qiymət artımı yeni mənzillərdə daha çox müşahidə olunur, yoxsa köhnə mənzillərdə? 2017-ci ilin ikinci yarısında ilkin mənzil bazarında daha çox qiymət artımı müşahidə edilirdi, nəinki təkrar mənzil bazarında. Çünki bilirsiniz, bu manatın öz dəyərini itirməsi ilk növbədə tikinti materialları bazarına təsir elədi. Məsələn, biz taxta və taxta məhsullarını, dəmir və dəmir məhsullarını ithal edirik. Ona görə də ithal qiymətlərində özünü göstərdi bu. Və tikinti materialları bazarında qiymət artımına gətirdi, çıxartdı. Təxminən 10-12% qiymət artımına gətirdi, çıxartdı. Və o da tədricən öz dəyərini otuzdurdu tikintinin 1 kvadrat metrinin maya dəyərində. Və təbii ki, maya dəyər artırsa, tikintinin satış qiyməti də artır. Ona görə də bax, ilk növbədə ora təsir göstərdi. Nəzərə alsaq ki, bizdə Azərbaycanda qiymət
sahəsində dominant rol ilkin bazara demək məxsusdur. İlkin bazarda artım getdi gedəndən sonra 3-4 ay gecikməklə təkrar bazara da öz təsirini göstərir. Ona görə də ilkin bazarda ötən il daha çox qiymət artımı müşahidə elədi. Amma bu il ilkin bazarda qiymətlər dayanıb. Çünki bilirsiniz ki, tikinti materialları bazarında da qiymətlər stabildir, əmək bazarında da qiymətlər stabildir və torpaq bazarında da qiymətlər demək olar ki, stabildir. Ona görə də tikintinin maya dəyərinin artımına heç bir şərait yoxdur, heç bir deyək ki, amil təsir göstərmir. Bu baxımdan tikinti ilkin mənzil bazarında qiymətlər demək olar ki, son bir neçə ayda stabilləşir. Amma təkrar mənzil bazarı ilkin mənzil bazarına nisbətən qiymətlərdə geri qalır. Yəni, ona görə indi onlar da itirilmiş mövqeyini tədricən bərpa edirlər. Yer gəlmişkən, tikinti materialları bazarında hazırda vəziyyət necədir? Deyim ki, bax, ötən ilin 4-cü rübü və bu ilin 1-ci rübündə tikinti materialları bazarında elə də əhəmiyyətli qiymət dəyişikliyi olmayıb. Sadəcə olaraq qiymət dəyişikliyi ithal edilən materiallarda müşahidə edilir və xüsusən də taxta məhsullarında, bax, bu son ayda müşahidə edilir. Məsələn, taxta 320 manatdan bir kubu artıb olub 360 manata qədər qalxıb. Yəni, bu da nə ilə bağlıdır? Bilirsiniz ki, bax, bu yaz ayları Rusiya meşələrində yağışlı aylardır. Yəni, bu taxta istehsalına birbaşa həzminə təsir göstərən faktordur. Ona görə də orada həzm azaldıqsa, istehsal həzmi azaldıqsa qiymətə öz təsirini göstərir. Təbii ki, taxtada qiymət dəyişəndə, taxta məhsullarında da onun ardınca bir qədər gecikməklə qiymət dəyişikliyi müşahidə edilir. Və ilin əvvəlində də bir qədər biz dəmir və dəmir məhsullarında bu qiymət dəyişməsini müşahidə eləmişdik. Yəni, belə götürəndə yalnız ithal materiallarında qiymət dəyişməsi var və bir də bu ilin əvvəlində bilirsiniz ki, simentdə bir qədər bir 10%-ə yaxın qiymət artımı müşahidə edildi və daş, mişar daşında bax bu, son bir 5-6 ayda götürəndə, yəni ötən ilin 4-cü rübü, bu ilin 1-ci rübündə az da olsa qiymət artımı müşahidə edilir. Yəni belə götürəndə əsas tikinti materiallarında qiymət artımı bu ötən dövrdə ərzində var. Amma demək, manatın öz dəyərini itirməsi ilə müqayisədə demək olar ki, bu artım həddindən artıq cüzidir. Əmsət mənim, yer gəlmişkən bir məsələyində soruşum. Biz ötən bazar maşın bazarında oldu, avtomobil bazarında. Biz orada müşahidə etdik ki, daha çox orada Rusiya istehsalı olan avtomobillə daha dəqiq nivalar var. Onun səbəbi nədir? Bilirsiniz, ümumiyyətlə, bax, ithal biz rəqəmlərinə fikir versək və Azərbaycanda sürülən avtomobillərin sayına fikir versək, görərik ki, ya köhnə Sovet və yaxud da bugünkü Rus maşınları dominant rola malikdir. Təbii ki, bu bir neçə faktor var burada. Birinci faktor həmin o avtomobillərin qiymət faktorudur. Çünki xarici analoqlarla müqayisədə bunlar daha əlçatandır, yəni qiymət baxımından. İkinci faktor bir tarixi ənənədir. Yəni, deyək ki, Bakı şəhərindən çox regionlarda bu ənənə hələ bugün yaşayır. Yəni, Sovetdən qalmış o ənənə bugündən yaşayır. Üçüncü faktor isə bizim Rusiya bazarı ilə daha sıx əlaqəmizdir. Yəni, bizə Rusiyadan ithal eləmək daha asandır, nəinki digər ölkələrdən ithal eləmək. Həmi infrastruktur baxımından, həmi əlaqələr baxımından, yəni bu daha, deyək ki, bizim üçün asandır. Bax, bu səbəblərdən təbii ki, biz o bazara çox bağlı olduğumuzdan, o ənənə hələ də bizim qanımızda yaşadığından, bax, buna üstünlük verilir. Və təsəvvür eləmərsiniz, ölkə avtomobil bazarının 41%-i o Rusiya maşınları təşkil edir. Yəni, bu kifayət qədər böyük rəqəmdir. Böyük göstərdiniz. Şəkürlər, Əsəd müəllim, çox sağ olun, vaxt ərdəsiniz. Sağ olun, sağ olun.